Kəlbəcər istiqamətində mövqelərimiz atəşə tutulub. Müdafiə Nazirliyindən verilən məlumata görə, oktyabrın 13-cü saat 15:15-dən 15:50-yədək Ermənistan silahlı qüvvələrinin bölmələri Basarkeçər rayonunun Yuxarı Şorca və İstisu yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərindən ordumuzun Kəlbəcərin Əli Bayramlı və İstisu yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərini müxtəlif çaplı atıcı silahlardan istifadə etməklə fasilələrlə atəşə tutub. Azərbaycan ordusunun qeyd olunan istiqamətlərdə yerləşən bölmələr tərəfindən adekvat cavab tədbirləri görülüb.